Böyük Məhəmmədə 100 min afərin, xilqət torpağıdır buna o əmin. Həqiqət görənlər gözündə çıraq, varlığa bir zinət özüdür ancaq. Vəfa meydanının qabaqçılıdır, nəbilərə rəhbər, başçıl sayılır. Günahkar ümməti qoymaz xəcalət, eyləyər onlara daim şəfayət. Sübhün baxçasında ətirlər saçar, udur hər ilahi xəzinəyə açar. Nə qədər yetimi sevgi saxladı, dür yetim qaldı o dükkadı. Mənada Adəmin can kimyası, surətdə aləmin göz tutyası, şəriət evinə qoymuşdur dört həd, qurmuş dört divarla bir əbədiyyət, nübüvvətdə dini verdi yenilik, köməkçisi oldu ağıl və bilik, dini dünyada son din olduğundan başqa dinlər batıl edildi haman, rəhimli kişidir qəzəbli bir şir, dili gah açardır gah da bir kəmşir, o bütün xaslardan xas bir ayazdır, məsuddan Mahmuda çatmış bir xasdır, bir nüsrət qılınca haq vermiş ona, dəmirlə iz salır daşın barlıqına. Möcüzlər xar etdi bərd gümanları, sıxdı daş qəlbi ilə yaşayanları, dostunu qarşılar gültək güləri, hər qeyddən azaddır dünya sərvi tək. Yaşıllı qalmışdır sərvindən göylər, əmma məsi saçmış güləyə əmbə. Sultan ordusunda tutaraq qərar, 5 növbəyə durmuş 4 yoldaşı var. Göy taxtının tacı başmaqlardır, vəhi ilə meyracın sirri ondadır, mehdini quyudan aparmış. Divləri döndərmiş insan ol deyə Xəlil qonşunun bir əsgərdir Məsih karvanın bir rəqbərdir Dağdan mağara da yaşayan zaman Məhrəmləri oldu əqrəb və ilan Gah hədəf etmişdir dişini daşa Gah dodağın etmiş daşla baş başa Daşlardan çıxar ləl və gövlər deyə Diş dodağı dözdü daşa zərbəyə Dişlərini tökən zəlil edərək Onun qapısında gətirdi fələk Gözləri yuxuda qəlbi sakitləşən, ümmətimin kəlməsi düşməz dilindən. Mən bir təşinə insan, o da bir sərin su. O mənim suyumdur, mən onun tuzu. Xidmətdə çox küsür üz vermiş mənə. Ey tanrı elçisi, çarə nədir, nə? O Bak məzarından bir diləyim var. Haqdan mən yazığa sən ol duakar. Bilirəm xahişim qəbula keçər, mənim üçün əl qaldır, lütf et bir qədər. Deyək ki, nizaminin sən karını aç, kafərin nəfəsindən zünnarını aç. Rahatlıq evində qəlbini sazda, bəxşişə layiqdir onu bağışla, ağır dağlar qədər varsa günahı, rəhmət dənizin var böyük ilahi. Ruhunu bağışla sən bəh edəndən, günahı əff edən bir tanrısan sən.